dostlar, kardeşler, bacılar salam. Bugünkü dəvətə hoş gəlibsiniz. Qoy sizi oxşasın hər gözəl kəlam. Bu saza, söhbətə hoş gəlibsiniz. Vətən oğulları, vətən qızları, elimin, yurdumun sərvinazları, könlümün səması, yer ulduzları, bu illik hörmətə hoş gəlibsiniz. Azaflı Mikail heyranınızdır. Məclisləri sizin növrağınızdır. Bu aşıq ürəyimiz qurbanınızdır. Bu saza, söhbətə hoş gəlibsiniz. Hoş gəlibsiniz.
balını saladım.